Азербайджан – страна больших возможностей. А чем больше возможностей, тем больше приключений. Ну а мы с друзьями рождены в этой стране в поисках приключений на свою голову. Хотя мы захватывающие события не жаждем. Они сами нас преследуют. Всегда и везде. Ну, это уже совсем другая история. Сегодня нам есть что отметить. Сегодня день рождения моей подруги Ляма. Для меня это имя по себе означает цепь нечаянных событий, непривиденных случаев и увлекательных происшествий. Ну, сами представьте, какова жизнь девушкой, у которой жизненный девиз звучит как «Каждый человек по-своему прав, а по-моему нет». А теперь о главном на главном, то есть поздравления на родном языке. Для меня юхлу сахарлармин мейсар зенге, юхсус гэджилармин виртуал хэмдэми. Hemşe Yaşıl Parkımızın skamyası, ofisimizin köpüklü kofesi, Afino'da Katar'da seyyar musikçilerin aletlerinden reislerin üzerine tökülen mahnı çelengi, tenhalık okuyan bir limandan o biri limana ruhu müşahit eden hayali süperi, bütün bazar yetesi çarşamba akşamı, Çerşembe, Cuma akşamı Facebook'ta mənasız postlar paylaşan ve bütün bu cefengiyatların telafisini 5. günler Cuma statüsleriyle yola veren özüne göre bir blogger. İstanbul'un alışveriş merkezlerinin, mağazalarının, butiklerin, outletlerin her küncünde ətrinin ətri qalan əziz dostum Rəfiqəm. Bugün senin doğum günün, ad günün, şad günündür. Ve ona göre de ben bugün işe gitmeyip sana kreatif təbrik hazırladım. Üzüm gülsündür. Ya gelmişken bugün mesela Serdar Otacı'nın doğum günü ama inan ki benim vecime deyip görür, hiç onu tebrik edirəm. Ama sen başkasın. Mevlana okuyuram ve her defa emin olurum ki kişi rahmetli ile bizi seninle şuratı canlandırıp tefekküründe götürüp geleme sözü. Gör ne yazar. Şehrin şeyi güpegündüz, elinde bir lamba almış, çarşıda başlamış koşmaya. Adam arıyorum diye. Şeytanlardan, canavarlardan bıktım, usandım. Adam arıyorum. Hakiki adam. Boşuna arıyorsun. Biz aradık bulamadık demişler. Şeyh de dönmüş demiş ki, İşte ben de o bulunmayanı arıyorum. Yani kezim, görün sen ne bəxt edersen benim simamda o adamı bulduğuna göre. Bugün sənə ikili təbrik düşür, maşallah. Nazim hikmət görünəcək. Hani derlər ya, ben sensiz yaşayamam diye. İşte ben onlardan değilim. Ben sensiz de yaşarım, ama seninle bir başka yaşarım. Zarafatsız, bu indiyə qədər yazılıb deyilən bütün sözlerden bizi ifadə edəcək ən bizimki olanı məncə. Yəqin ki, hər kəsin anlatacağı hekayələr var hayatında, ama bizimkilər anlatacağı belə deyil yani. Neyse, təqdimatın sonuna gəlirəm. Son demişken bizim üçün son ifadəsi biraz çox mənalıdır bilirsən. Yani bizim üçün hər yer rəqs meydanı, bütün rəqslər tango, bütün aşklar ilk aşk, bütün sonlar həftə sonu. No, это уже совсем другая история. Ad günün mübarək bacım.